Amirin sağalması üçün ona vurulmalı olan Zolgensma iğnəsinin qiyməti 3 milyon 740 min manatdır. ATV kanalında yayımlanan Bizimləsən verilişində Amir üçün başladılan xeyriyə marafonunda 3 milyon manatdan çox pul yığılıb. Amir, sağ olun. Millətimin dövlətinin sayəsində biz bu məqləbi gördük. Allah'a min şükür olsun. Hər birinə mən qurban olaram. Çox sağ olsunlar. İnşallah tez bir zamanda bu məqləbi yığıb mənim balama yenə vururlar. Amir fizioterapiyaya gedən ən çox ağrılar olur. Çünki mənim balam neyimi eləyə bilir, nə otura bilir, nə heç nə eləyə bilir. O fizioterapiyada onu çalışırlar. Biraz da olsa, indi gördüyümüz halı biraz da olsa saxlamaq üçün. O da ona şiddətli ağrı verir. Azərbaycan xalqı Amir üçün birlik oldu. İnsanlar ona yardım etmək üçün kanala axın edir. Qısa müddət ərzində 3 milyon manat vəsait toplandı. Ancaq bu məbləğ də elə ki, balaca Amiri xilas etmək üçün kifayət etmir. Çox sağ olun. Səs verdiniz mənim nəvəmə, qızıma, ailəmsə. İnşallah şad xəbər o iynə vırılandan sonra, ondan sonra daha bilmirəm də nəmə ağlayacağım, güləcəm. Sizin sayənizdə, insanların sayəsində. Sizin kameralarınız, sizin efiriniz vasitəsilə də təşəkkürümü bildirəm. Çox az bir yol qalıb ki, biz finişə gələk çıxaq. Və inşallah ki, bunu da Allahın izni ilə, xalqımızın dəstəyi ilə, körpələrimizin, bax bura gələn insanların dəstəyi ilə biz buna da nail olacağıq. İnşallah. Və hər saniyə Amirin əleyhinə işləyir. Növbəti proseslər artıq biz iki universitetdən bizə sorğu gəlib. Bunlardan biri Bostondandır, biri Texasdandır. Və bu iki universitetin hər ikisinin deyək ki, cavabları dəyərləndirilir hal-hazırda buradakı olan həkimlər tərəfindən. Bundan sonraki proses isə həmin universitetlərlə bir Skype görüntüsü var. Daha sonra isə artıq məbləğ köçürüləcəkdir həmin universitetin hesabına. Həmin çek də burada bütün proqramlarımızda təqdim olunacaqdır və daha sonra inşallah yəqin ki mən də gedərəm Amir balamızla bərabər yola düşəcəyik Amerikaya. Amirə yardım etmək istəyənlər ekrandakı hesab nömrəsinə pul köçürə bilərlər. Lazım olan məbləğin yığılmasına çox az məbləğ qalıb. Unutmayaq, balaca Amirin sağlamlığı bizim əlimizdədir. Ruhiyyə Balakişiyeva, Əziz Əzizov, ATV Səhər.